Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Bakıda körpüdə çökmə əmələ gəlib. Firaz xəbər verir ki, hadisə Əbdülvahab Salamzadə küçəsindəki körpüdə qeydə alınıb. Körpünün üzərində yolun sağ zolağında yaranan çökmə səbəbindən küçənin hər iki istiqamətində və Qələbə dairəsində sıxlıq yaranıb. Nəqliyyatı intellektual idarə etmə mərkəzi sürücülərdən bunu nəzərə almalarını xahiş edib.